Şəhid ailələrinin və Qarabağ müharibəsi əlillərinin sosial problemlərinin həlli, o cümlədən də mənzil şəraitinin yaxşılaşdırılması hər zaman dövlətin diqqət mərkəzindədir. 9-u Bərdədə olmaqla ölkə üzrə daha 64 mənzil və fərdi ev bu kateqoriyadan olan vətəndaşlara verilib. Ümumilikdə isə bu il üçün nəzərdə tutulan rekord sayda 1500 fərdi ev və mənzilin 1250-si artıq sahiblərinə təqdim edilib. Qalanlar da yaxın günlərdə veriləcək, beləliklə də indiyə qədər mənzil şəraiti yaxşılaşdırılan ailələrin sayı 9000-i ötüb. Avtomobillərin təminatı da uğurla davam etdirilir. Cənab Prezidentin müvafiq tapşırığına uyğun olaraq 400 avtomobil bu il nəzərdə tutulmuşdu və əksəriyyəti artıq verilib və əminəm ki, gələcəkdə də bu proqramlar uğurla davam etdiriləcəkdir.